Reala baxırsınız, biz hazırda paytaxtın Xətai rayonunda yerləşən Hərbi Qənimətlər Parkındayıq və bu park dünənləri Prezident İlham Əliyev tərəfindən açılışı oldu və sabahdan etibarən park vətəndaşların ixtiyarına veriləcək. Yəni vətəndaşlar sərbəst şəkildə gəlib ziyarət eləyə biləcəklər və parkda hazırda gördüyünüz kimi 44 günlük döyüşlər zamanı Ermənistan ordusundan əldə edilmiş hərbi qənimətlər yer alır və park 5 hektar ərazini əhatə edir. Parkda vətəndaşların ziyarəti pandemiyanın qaydalarına uyğun olaraq təşkil olunacaq. Yəni tam olaraq pandemiyaya qarşı profilaktik tədbirlər həyata keçiriləcək. Bir daha qeyd edelim ki, park 5 hektar ərazini əhatə edir və parkdakı eksponatların arasında Azərbaycan Silahlı Qüvvələrinin azad olunan ərazilərdə qənimət götürdüyü 2000-dən çox avtomobilin nömrə nişanları, müharibə cinayətləri, o cümlədən döyüş bölgəsindən uzaq olan ərazilərin raket zərbələrinə məruz qalması, dinc sakinlərin qətlə yetirilməsi və yaralanması barədə faktlar, Azərbaycan ərazisinə atılmış İskəndər M raketinin qalıqları var və bundan əlavə 2-ci Qarabağ müharibəsi zamanı qənimət götürülən hərbi texnikanın bir qismi, ümumilikdə 300-dən çox eksponat, o cümlədən 150-yədək ağır texnika, tanklar, daha sonra döyüş maşınları, artilleriya qurğuları, zenit raket kompleksləri, atıcı silahlar, hərbi nəqliyyat sərgilənir. Təqdim edilən eksponatlar arasında 10 səddən ibarət müdafiə sistemi, sığınacaqlar, hərbi kazarmalar, müharibənin gedişatı barədə məlumatlar var. Qeyd eləyək ki, ötən il dekabrın 10-da Bakının Azadlıq Meydanında Vətən Müharibəsində qələbəyə həsr olunan Zəfər Paradı da keçirilmişdi və paradda Vətən Müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi, düşməndən ələ keçirdiyi hərbi qənimətlərin bir qismi nümayiş olunmuşdu. Qeyd eləyək ki, həmin o hərbi qənimətlər sırasında özü yeriyən artilleriya qurğuları, yəni Akasiya, Qvazdika və müxtəlif çaplı toplar, mina atanlar, xüsusi avtomobillər və atıcı silahlar yer alır və hazırda da biz həmin o hərbi qənimətlərin yer aldığı qənimətlər parkındayıq və burada çəkilişimizi aparırıq və sabahdan etibarən hərbi qənimətlər parkı vətəndaşların tam ixtiyarına veriləcək və tam sərbəst şəkildə ziyarət eləyə biləcəklər və bir daha qeyd eləyək ki, ziyarət forması tam pandemiya qaydalarına uyğun olduğuna görə gələn vətəndaşlardan bir daha xahiş olunur ki, pandemiya qaydalarına əməl etsinlər və uyğun şəkildə öz ziyarətlərini təşkil eləyə bilsinlər. Reala baxırsınız, izləməkdə davam edin.